sən özünə güvənmirsən. Hə. Sən zəif kişisən. Yox. Çünki 6-7 ay bundan öncə davamızda famil belə dedi mənə. Ki dedi sizə bağışlayın dönədir üzrəm. Dedi ki siz qadın kimə qanə eləmirsən. Mən ağladım ki famil neyim Allah yaradan budur da. Fərri kişi pul verər arvadına. Arvadı gedər bəzənər, düzənər salona. Mən desə qanə elə. Mənə yüzlükləri göstərdi kaşlıqda. Nədə qanə eləmirdin onu? Hər mənə də desin də desin. Lönün yox. Desin, desin. Sən lönsüzsən. Gedəndə də balamızdan yüzlükləri göstərdi mə. Dedi mən evlən. Bax belə dedi. Mən evlənməyə gedirəm. Yəni göründüyü etibarilə səliqəsizsə. Hər mənədə. Deyirsən məni qanə eləmirsən. Sizə baxın. Mən metroda gedirəm, hamıya baxıram, yaxşı oluram. Sən o gələndə mən pis olam. Sən məni qanə eləmirsən. Yalan, yalan. İndi nə var? Gedəndə də mənə yüzlükləri göstərdi. Yaraşdırma və inanmıram. Heç vaxt bir ana yalan danışmaz. Bir dəqiqə. Bir dəqiqə sözümü kəsməsin. Hə. Belə də vurdu sinəsə. Mən yox, sizə baxdım. Bir dəqiqə yaddan çıxartdım. Dedim ki, Fami, sən də başla, hər şey ailəli eləmək deyil. Hə. 2 dənə uşağımız var. Allahın şükür. Onların xətrinə, nə olsun ailəli eləmir. Gəl bu ailəyə davam elədi. Dedi, yox, mənim üçün ailəli eləmək lazım. Mən evlənməyə gedirəm. Dedim, sən bu qapıdan çıxarsansa, 2 balamın ölməsi, mən səni həyatı boyu qəbul eləməyəcəm. 9 ildir dözürəm. Bax, bir dəqiqə, bir dəqiqə, gəlin belə eləyək. Sizdən bir aparıcı kimi yox, bir psixoloq kimi xahiş edirəm. Azad bəy, sizin adınız nədir? Məhbubə xanım, rica edirəm, çox qısa bir zaman, bab, 2 dəqiqəli orada gözləyin, xahiş edirəm, bir dənə ər arvad bunlar danışsınlar. Çünki niyə görə? Ümumiyyətlə, psixologiyada belədir. Birinci, ər arvada, arvad ərə, sual və ittihamları varsa, ikisi, heç birimiz müdaxilə eləmirik. Bir-birindən, ekspertlərdə də xahiş edirəm, qoy ikisi bir-birindən danışsın və qaranlıq məqamları biz açıqlayacaq. Amma buyurun. Pılları da göstərdi ki, sən bir aydan sonra mən itim kimi yalvarasan ki, mən kirədə saxlaya bilmirəm uşaqları. Dedim ki, mən yalvarmayacam, getsəm onun evini yuvacam. Uşaqlarımı saxlayacağım. Famil elə də eləyirəm. Gedirəm saat 5-də, 5 dənə blok təmizləyirəm, uşaqlarımı saxlayıram. Mən pisanı deyirsən ki, mən hər ay Rufaniyə 1000 manat pul verirəm. Cavab ver. Nə qədər maaş alırsan? Birincisi, Famil, nə qədər maaş alırsan? Bir dəqiqə, dönə bura mən. Sual verirəm, də. Yox, bu cavab ver. Nə qədər maaş alırsan? Cavab ver. Nə qədər maaş alırsan? Bir dəqiqə, dəqiqə. Nə qədər maaş alırsan? 1000 manat. İki balamın ölmüşünə mənə deyir ki, mən 800 manat maaş alıram. Ondan hər 2 ayda bir mənə 100 manat, o da nədir? Famil, başa dönüm, uşağım xəstədir, filan kəsdən borc almışam, pul ver. Atacaq. İndi bilirsiniz, bu nədir? Uşaqlar məndən alsın, versin hökumətə, aliment ödəməsin. Biri var, 18 yaşınacan aliment ödəyər. Mən öldüyüm günü bilmirəm, bu həqiqətən belə. Verə bu başdan. Sonra da, qoyun sözümü deyim də. Dedim ki, Famil. Famil oturur surfada, çörək yedir də, qızımdır da, uşaqdır. Gəlir əlin bir şeyə vuranda. Bu bərəkədə, acığına götürür yeməyə atıran ki, rədd elə bunları səsin kəskinə. Mən uşaqlarımı o psixologiyədə böyüdə bilmərəm. Mənim uşaqlarımı yox, 200-ün uşaqların. Onu da dedim, dedim ki, Famil, o qədər ailən ailə var ki, burada bahamız, anımız da var, bacımız da, qızımız da var. Hər boşanan qadın əxlaqsız zör. Bəli, dedim, gəl ayrılar, bir dost kimi. Mənə qayıtdı, nə dedi? Dedi, sən balalarımın ölmüşünə andı içirən ki, mən səndən boşansam ərə getməyəcəm. Sən mənim boşanan kimi alacaqlar. Ay, mən birinə getdim, əlim bala batdı, ikisinə gedəm. Famil, mən ərə getməyəcəm. Bura var, bura ağdır. Mən işləyib uşaqlarımı saxlayıb. İndi sizdən bir dənə xahiş edirəm. Mən bir dənə uşaqlarımı istəyirəm. Uşaqlarımı məndən alın. Mən pisana olmuram. Uşaq ver, danışımda bir ağzına huzur tutmasam. Bir dəqiqə, bir dəqiqə buna da cavab ver. Başlamıram da hələ bir anlamda. Bir dəqiqə buna da cavab ver. Bir dəqiqə cavab ver. Bir dəqiqə, bax bir dəqiqə də sualıma cavab ver. Bir dəqiqə. Sən hər ay mənə 1000 manat maaş verirsən. Pul ver. Maaş niyə verməliyəm hər ay mən? Sən mənə üçün işləmirsən ki. Bəs demisən hər ay mən 1000 manat arvadıma verirəm. Mən sənə 1000 manat verməliyəm. Demirdiniz? Dünənə zəng ki, deyir ki, aldığım maaşı evladlarıma, ailəmə xərcləyirəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Belə şey yoxdur. Buyur. Mən neçə ay da çıxmısan evdən? Buyur. 2 ildir. 2 ildir. 2 ilin alimentini verəcəksən ona. Qızım, mən sənin arxanda. Alimenti ərzə verirsən. 2 dənə, bir dəqiqə, ağlamaq lazım deyil. Ağlayıb özünü alçaltma. 2 ilin alimentini ondan alacaqsan. Boşanmaq şərt deyil. Qanunu bilmədiyi və görə. Kübra xanım, axı ayırmırıq axı bunları. Yox, ayırmıram. Bəlkə barışdıracaq. Əzizim, ayırmıram. Ayırmıram. O zəhmət çəkib bunun alimentini verəndə,
O deyir, gedib arvad alacaq. Hmm. O gedib hardasa işləyir. Arvad da evdə uşaqlarlandır. 100 manat. Hansı uşaqlarla xanım? Hansı uşaqlarla? Atırır varı. Yo, yo, hansı uşaqlarla? Evladlarınla. Evladları ilə dur. Evladın biri düşür pəncərədən yerə başı kəsilir. Birin o birisi bir də uşaq düşür. Şərait yarat, uşaq yıxılmasın. Şərait yarat. Sən bu qədər gedib Dağıstanda, Hindistanda işləyirsən. Sənin evini niyə şərait? Şərait yaranmışdır. Bir dəqiqə. Bir dəqiqə. Yəni niyə şərait yaratmırsan? Niyə şərait? Niyə pəncərədən uşağın yıxılır? Soruş ondan, ana dör evdədir, niyə yıxılır? Atalı, analı evdərdə uşaq yıxılır. Bir dəqiqə. Atalı, analı evdərdə uşaq yıxılır. Mənim nəvəm. Uşağın ayağı əzdər. Mənim nəvəm. Atalı, analı. Mənim nəvəm. Yıxılıb. Aha. Ayağın damarı da artılıb, deyirlər, indi oynaya bilmir. Ona ana neynəsin, ata neynəsin. Yaxşı, tutaq ki, o ana neynəsin. Əz söhbəti qatma. Gəlirik, çıxırıq alimentə. Sən 2 illik bu qadının zəhmətini verməlisən. Amma ondan sonra... Burada qanun var. Qanun var. Ay, sağ ol da. İndi biz bacaraq ki, bu ailədən sülh yaradaq. Sülh yarada bilmirsən, yaratmadığına görə... Bu kişi, bu arvadın 2 uşağının alimentini verəndən sonra... Cümrə xanım. Verməyəcəm, deyil. Cümrə xanım, gündə bir ailələr ailə quracaq. Adım ər olsun, adı sün... Bəli, sən bu kişinin tərəfini saxlayırsan. Yox, kişinin tərəfini saxlamıram. Sadəcə ona haqqı ədalətlə danışıram. Bu ailə bura gəlib, alimentə görə adım kimi əminəm. Bu fağır bir qızdır. Əgər pis hərəkət eləyibsə, hayb olsun ona. Bilirəm. Çünki hər ər evindən gedən 2 uşaqla... Bir dəqiqə, bir dəqiqə. 2 dənə uşaqla getmirsənsə... Amma Cümrə xan, boşanmayan ailədən alimət almaq olmaz. 2 göz baxırdısa, ərin evindən gedəndən sonra 88 göz baxır. Çünki sənin hər addımın söz olacaq, düz deyilmi? Ona görə diqqət elə. Namusla otur və mən sənin arxandayım. Bundan 2 illik alimentimi də alacaq. Verməyəcəm. Babamı da burada deyirəm şu. Yox, Kübra.